İmam Hüseynin məsələsi o hadisə ki, o vaqeə ki, İmam Hüseyn əleyhissalamın başına gəlib. Bəli. Bütün imamlarımız şəhid olub, bizə hamın hörməti var, məqamı var. Doğru. Amma Peyğəmbər vəfat eləyəndən sonra və Həzrəti Əli əleyhissalamın şəhadətindən sonra, İmam Həsənin şəhadətindən sonra İslamın başına bir işlər gəldi. Bir bərnamələr gəldi. Bir şəxslər gəldi, hökumət elədi ki, istirdi İslamın kullan rişəsini vura. İslamın adı ilə İslamın rişəsini vuralar. Bəli. Yəni o İslamın ağacı ki, illər boyu o boğulu rişə tapmışdı. Kök salmışdı. Kök salmışdı və şükufələnmişdi. Çiçəklənmişdi, bəli. O ağac quruyurdu. Yəni o ağac beyindən gedirdi. Ki İmam Hüseyn əleyhissalam özü rivayət buyurur ki, və ələl İslamı əssalam. Yəni İslamın fatihəsi oxunur. İzboliyyət niyə? Bi xatirin ki, bir şəxsi gəlir, hakim olur İslama ki, o özü fasik bir adamdır. Bəli. Yəni bir şəxsi ki, Yazid kimi bir adam, fasik, it oynadandır, bəli, hər işlər görür. Hətta bəli. İslami, Quranı danan bir adam gəlib olub hakim İslam. Amma ona İslam adı ilə. İslam adı ilə. Ona xatir İmam Hüseyn deyir, və ələl İslami, əssəlam. Bu vəziyyətdə İmam Hüseyn qiyam elədi. İmam Hüseynin bir qiyamı məsələdir ki, o hərəkət elədi, çıxış elədi və İmam Hüseynin şəhadəti, o müsibəti ki, İmam Hüseyn əleyhissalamın başına gəlib, heç peyğəmbərlərin və heç imamların başına gəlməyib. O müsibəti ki, İmam Hüseynin başına gəlib, heç kimsənin başına gəlməyib. Yəni, İmam Hüseyn əleyhissalamın bütün müsibətlər gəldi onun başına. Özün şəhid elədilər, mübarək başını kəsdilər, cənazəsinin üstünə atların ayağının altına nal vurub atlar dolandırdılar. Yəni cənazələr tikə-tikə oldu. Heç imamlar belə olmuyub. Heç peyğəmbərlər belə olmuyub. Balaların əsir elədilər. Balaların əsir şəhid elədilər. Uşaqların şəhid elədi. Balaların da əsir elədilər. Yəni şəhərləri dolandırdılar. Dolandırdılar bir ünvanı xarici. Xarici adı ilə. Yəni, dindən xarici olmuşlar. Bunlar peyğəmbər balası. Peyğəmbər balası, onda deyir da, İmam Hüseyn əleyhissalamın zəbanı halı deyirlərdi ki, xarici Sədin oğludur, mən nəvi-i peyğəmbərəm, Şəhbər Cəbrəilidə ərşə gedən bala mənəm. İmam Hüseyn əleyhissalam özün mərif eləyəndə bu cür mərif eləyir ki, vaqiən mənə deyirlər xarici, dərhal ki, mən peyğəmbərin balasıyam, mən Zəhranın balasıyam. Mən Məkkənin balasıyam, mən Minanın balasıyam. O rivayət məruf rivayətdir. Biz vaqiyyət budur. O müsibət ki, İmam Hüseyn əleyhissalamın başına gəlib və bu müsibətdən ağır bir müsibət yoxdur. Ona xatir, o müsibətlərə xatir və o çətinlikləri ki, İmam Hüseyn çəkib, özü, balaları, ailəsi, bütün 40 gün bunları dolandırıblar şəhər bir şəhər. Heç imamı bu iş görməyiblər. Heç imamın və heç peyğəmbərin 6 aylıq balasın susuz, boğazın oxla tirəbaran eləməyib. Yəni bu fəciət, bu yəni ağır cinayət. Dəhşətli bir hadisə idi. Cinayətin əsəri üçün çox təsir bağışlayıb cəmaatda. Ona xatir, cəmaat ürəkdən ürəkləri kabab olur. Ürəkləri yanıb. Və xatirin ki, bu əzadarlıq eləməqlıqla onu deyirlər, o İmam Hüseynin məzlumiyyətini yada salırlar. Ay cəmaat bilin, ay cəmaat bilin. İmam, burada rivayət var. Rivayət var İmam-ı Zaman əleyhissalamdan. Çox gözəl rivayətdir ki, İmam-ı Zaman gələndə inşallah bunu oxuyacaq. Ələ ya əhl-i aləm, ey aləm əhli, ey dünya bilin, innə cəddiyəl Hüseyn qətəluhu ətşana. Hamana mənim cəddim İmam Hüseyni susuz öldürdülər. Baba, heyvanı kəsəndə başı su verərlər. Amma Peyğəmbərin balası, Zəhranın balası. Bir şəxsi ki, Allahın bəyənmiş idi, amma onu susuz şəhid elədilər. Hətta düşmənlər özü nəql edir. O ravi nəql edir ki, deyir, mən yaxınlaşdım qovdu qətliqahə. İmam Hüseyn ora düşmüşdü qətliqahə. Gördüm, deyir, susuzluq səsi gəlir, həzin səs gəlir. Deyir, ürəyim yandı, düşmən deyir, ürəyim yandı. Getdim, deyir, bir qab su götürdüm, gətirəm İmam Hüseynə verəm. Deyir, o ləhzə mən gedib gələndə gördüm, o bir nəfər zalim, lənəti şimri qətlqahidən çıxır. Dedi, hara gedirsən, helal. Dedim, İmam Hüseynə mən su aparıram. Dedi, sən aparma, mən İmam Hüseyni silab elədim. Deyir, bir ləhzə gördüm ki, İmam Hüseynin mübarək başı bunun ətəyindədir. Yəni, bu cinayəti ki, bu tarix boyu, heç insanın başına, adlı insanın başına gətirməyiblər.
Nəcrular, Peyğəmbər belə tapşırmışdı. Peyğəmbər mənbərdə əyləşmişdi, Peyğəmbər mənbərləşmişdi. İmam Hüseyn vardı oldu məscidə. Balaca uşaq idi. Məscidə vardı olandan sonra Peyğəmbər mənbərdən qalxdı ayağa, buyurdu, İləyyə, İləyyə, qorrətə eyni, gəl mənim yanım, ay mənim gözümün üstüqə, ay əzizim. Deyir, rivayət var ki, Peyğəmbər, İmam Hüseyn gələndə məscidin həsiri var idi, ayağa ilişdi həsirə. Uşaq idi da, yıxıldı, ağladı. Xatəm-i Ənbiya Peyğəmbər mənbərdən düşdü yerə. Gəldi İmam Hüseyni aldı qucağına, apardı, əyləşdirdi mənbərdə dizinin üstündə, buyurdu, ay cəmaat, Hüseynun minni və ənə min Hüseyn, əhəbballah mən əhəbbə Hüseynəm. O cəmaat gördülər, İmam Hüseyni gördülər, həmən cəmaati ki orada gördülər, amma dünya onları belə allatdı. Dünya onları belə allatdı ki, həmən cəmaatın balaları Aşura günü gəldilər, həmən İmam Hüseyni beunvan-ı xarici şəhid elədilər. Bəli. Sizin sualınız budur ki, ona xatir üçün böyük bir cinayət olub tarixdə. Böyük müsibət gəlib İmam Hüseynin başına və ürəklər kəbab olub. Bəli. Rivayətdə var ki, ürəklər, İmam Sadiq buyurur ki, ürəklər kəbab olub. Bu ürəklərin kəbabı, soyutmaqlığı ondadır ki, İmam Hüseynə əzadarlıq eləməklıqdır.